Salam əziz insan, özünü dərk etmə kanalına xoş gəlmisən. Mən sənə Alisa möcüzələr şəhərindəki bir müdriklikdən danışmaq istəyirəm. Elə bir əsər var, Lewis Carroll. Carrollun yazdığı bir əsərdir, möhtəşəm bir əsərdir. Orda Alisa Dalxana dünyasına düşür. Yəni Louis Carroll əslində riyaziyyatçıdır, amma daxilən intuitiv olaraq həqiqətləri hiss etmək qabiliyyəti var idi deyə. O başa salır ki, dünya bir növ dəlxanadır. Və biz bu bizi inandırırlar ki, sanki bu dəlxana normal bir yerdir. Məsələn, bizə deyirlər ki, orada dəlxana var və o dəlxanada dəlillər yatır. Biz isə normal insanlar böyük təfəkkür sahib olan insanlar deyir ki, normal insanla dəli insan arasında fərq nədir? Normal insanla dəli insan arasında fərq ondadır ki, dəli insan eee ağlın çərçivələrini aşıb düşüb və təsəvvür edin bu nəyə oxşuyur? Bax. Bax elə bilmənim əlim, bax görürsüzə əlimdir. Bu ağıldır. Yəni ağlım öz ətrafında qoyduğu çərçivələrdir. Bunun içində qaydalar var. E, sanki bax bu balaca bir dövlətdir və siz onun içindesiniz. Bax belə yaşayırsınız. Və kimsə gəlir oradan düşür. O düşürsə, o deməkdir ki, ağıldan düşür. Yəni bu nə deməkdir? O dəli olur. Elə deyilmi? Əslində isə o dəli olmur. O sadəcə cəmiyyətin qoyduğu o konsepsiyaların necə deyim cəmiyyətli düşüncələrin çərçivələrindən çıxmağı bacarır. Buna biz dəlilik deyirik. Nəyə görə? Çünki o bizə oxşamır. O bizim yaşadığımız çərçivələrdə yaşamır. O xəyali dünyada yaşamaya başlayır. Əslində isə onun xəyali dünyası onun üçün böyük bir gerçəklik idi. Bizim üçün isə yalandı. Yenə deyirəm, biz kollektiv şuursuzluqdan gələn fikirlərdən istifadə edərək sosiumdə, cəmiyyətdə hərəkət edərək düşünürük ki, biz normal insandırıq və ətrafımızdakı insanlar normaldır. Ən böyük insan səhvlərindən biri də odur ki, o düşünür ki, əgər mən yaxşıyamsa, digərləri yaxşıdır əgər mən pisəmsə digərləri pisdir. Əgər mən bunları belə görürəmsə, digərlər də belə görür. Əgər mən məsuliyyətliyəmsə, digərlər də. Çünki dini səfi dünya görüşü insana deyir ki, digərlərnə nə etmək istəyirsənsə, onu elə. Təbii ki, bu belədir. Təbii ki, dərinlikdə bu belədir. Sənlə digər insanlar arasında həqiqətdə heç bir fərq yoxdur. Çünki onlar sənin xəyalının məhsuludur. Amma Məsələ ondadır ki, xariciən, yəni ilüzor dünyada hərə bir cürə görür hadisəni. SSR dövründə keçirilən eksperimentlər də bunu göstərir ki, hər bir insana bir portret göstərirlər, hərəsə başqa-başqa fikirlər deyilir. Bir hadisə baş verir, məsələn, eee, mühazirə otağında, sinifdə və Orda oturan 60 nəfər bu hadisəni başqa cürə interpretasiya edir. Başa düşürsüz? Bu deməkdir ki, sizin hər biriniz bir növ dəlidsiniz, çünki sizin hər biriniz öz ya xəyalında yaratdığı dünyalarda yaşayırsınız. Orda pislik var, yaxşılıq var. Dünyalar deyirəm, e, kainatlar deyirəm. Məsələn, siz ulduzları görürsüz, e, ayi görürsüz. Hər bir insan üçün ay başqa bir şeydir. Ac insan üçün ay çörəyidir şair üçün ay e, məsələn sevdiyi qadının sevdiyi kişinin üzüdür. Bunu siz fərqinə varmalısınız. Yəni sizin hər biriniz öz xəyalında yaratdığı kainatda yaşayırsınız. Bu kainat deyilən real, obyektiv kainat deyilən bir şey yoxdur. Siz hər biriniz öz xəyalınızda, təsəvvürlərinizdə bir kainat yaradıb onun içində yaşayırsınız. İndi isə dərk edin ki, bunu dəlilikdir biz yani belə bir şey deyəcəm bir e, sufi müdrikine müdrikə e, müraciət edəcəm. Bir növ bir gün o evdə otururdu və onun yanına varlı bir şəxs gəldi. Ona bir e, sandıq qızıl gətirdi. Və müdrik dedi ki, Enver adlı müdrik qayıtdı dedi ki, bu mənə lazım deyil. Nəyin edirəm mən bu qızılları? Apar onu evə. Və dedi ki əziz insanlar bu dünya dəlxanad insanlar ona inanmadı yəni tələbələri o bir kasıb insanı seçdi dedi axşam gedərsən onun yanına o varlı insanın yanına deyirsən ki sənə pul versin bu insan nə isə gedir o varlı insan yanına ona pul vermir və beləcə Əndər adlı müdrik tələbələrinə başa salır ki bu dünya dəlxanad Yəni sən bir nəfərə bir sandıq qızılı verirsən, amma bir nə ona lazım deyil ara, amma kiməsə həqiqətən pul lazımdır, sən ona vermirsən. Yəni dərindliyə baxanda bu dünya dəlixanad. Və dünya o qədər yalanşıdır ki, hilegərdi ki, daima sizi aldadır. Məsələn, belə bir hekayə də var, orada bir kişidir. Onun şi çördə onun yoldaşı var və kəndə e, şey nəriyotluqluq məy gözləri müalicə etməyi bacaran bir həkim gələndə qızın atası ona icazə vermir ki, o e, yəni qızının yoldaşım gözlərini əməliyyat eləsin. Deyirlər niyə icazə vermirsən? Deyir çünki o görməyə başlasa, o görəcək ki, mənim qızım necə iğrilənmişdir. Bax, bu simvoldur. Bu hekayə bu dünyaya aidd ki, bu dünya çox iyrinc bir yerdir. Sadəcə siz görmürsüz deyə, gözləriniz bağlıdır deyə. Ə, hətta siz peşmançılıqlar yaşayanda belə yenə də nəyisə ümid edirsiniz. İsa peyğəmbər dedik ki, bu dünya 100 kişi ilə yatan və səninlə evlənmək istəyən bir qadına bənzəyir. Yəni sən onun daxilində yaşayıb müəyyən təcrübələrdən keçmədən onun iyrəncliyinin fərqinə vara bilmirsən. Yəni dünya hər zaman sənə ümid verir, inam verir, güvən verir, inanc verir və görürsən, hər dəfəsində hər şeyi aldadır, məhv edir. Məsələn, mən həqiqəti sənə çatdıram aziz insan. Bax, mənim indi danışdıqlarım yalandır. Bütövlüklə tamamilə yalandır əsli yalanmand ibarətdir. Sən məsələn səyin, sənin sənin nəyisə haqqında fikirlərin, düşüncələrin, nəyisə qarşı münasibətin, konsepsiyaların necədir? Nələrsa haqqında bir ideyaların, yəni qavrama qavrama nəticəsində gəlib çıxdığın düşüncə nəticələrin belə yalandır. Məsələn, sən yolda gedirsən və ağlına bəzi fikirlər gəlir, elə deyilmi? Və sən onlara inanırsan, onları sorğulamırsan. Görürsən, bu dünya səni necə aldadır. Sən səhər-səhər qalxırsan, deyirsən ki, hər şey e, yaxşıdır. Amma sən fərqində değilsən ki, dünya səni aldadır. Bu ağlın daima səni aldadır, yatızdırır ki, sən oyanmayasan sən yuxuda olduğunun fərqinə varmıyasan, yalanın içində yaşadığının fərqinə varmıyasan. Məsələn, sən düşünürsən ki, bu gün mən ə, gedib belə bir şey edəcəm. Məsələn, bu gün mən saat 5-də çay içəcəm. Və görürsən, saat 5 olan kimi sən çay içmirsən. Sənin ağğın istədi bu ideyanı sənə verdi, istədi bu ideyanı sənin yaddından çıxartdırdı. Sən idarə edirsən özünü, hə? Sən nəfəs almanı belə, öyrqanların işləməsini belə, gözlərinin görüb görməməsini, beynin işləyib işləməməsini belə idarə edə bilirsən. Sən nəyi idarə edirsən? Hə? Sən özündən xəbərsizsən, özünü tanımırsan. Ona görə bu dünya dəlxanad. Hə? Və Alisa möcüzələr şəhərində evvel-axır tullana-tullana, nə isə səyahətlərdən keçir, gəlir bir çeşir pişi məşən içində də şişir pişi çıxır qabarına çeşir pişi. Mənə görə çeşir pişi peyğəmbərdir. Yəni peyğəmbərliyin səviyyəsində olan bir müdürklük simvoludur. O demək deyil ki, pişiklər e, böyükdür, yox. Amma bu hekayənin içində o fikir qızılla bərabərdir. O fikri almazdı, almaz. Onu necə deyim, cəvahirdir. Topazdır brilliant. Onu necə deyim? Haralara qaldırmaq lazımdır? Daşlara, divarlara yazmaq lazımdır o fikri. Ona qayıdıb deyir ki, birincisi deyir ki, Alisa, e, sən dəlixanadasan. Biz hamımız dəliyik, sən də dəlisən. Sən dəlillərlə danışırsansa, səs isə deməli sən də dəlisən. Əziz insanlar, bu o demək idi ki, siz dəlixanada yaşayırsınız. Bura dəlixanad. Və bu dəlixananın içində sən özünü dərk edə bilməzsən, özünü tanıya bilməzsən. Bunların hamısı oyundur, bir cürə bir oyundur. Özünü dərk etmək, özünü anlamaq, necə ki məqsədlərə çatmaq, kimsi olmaq, kimsi olmağı bacarmaq, kimə sözünü sübut etmək bir oyundusa, eləcə də budur bir oyundur. Sadəcə sən bunu fərqində değilsən, olmaq istəmirsən. Məsələn edədim. Alisa, çişir pişiği Alisaya, mənim hələ də müdrikliyi qarşısında başa düşəyim və hələ də nə qədər bacarsan da 100%lıq qavraya bilmədiyin möhtəşəm bir müdriklikdir. Möhtəşəm bir müdriklik. Qızıl brilyant sözlər deyib, deyir ki: Alisa, əz Alisa, sənin bu həyatda edə biləcəyin ən böyük səhv, ən böyük səhv məni isə ciddiyə almağındır. körəncə də deyir ki, sözlərdə. Yəni bax bu ciddilik məhv olsa, sizin nə isə ciddiyə almaq istəyiniz, hissiniz, arzunuz məhv olsa, birdən-birə vəssalam azadlıq olacaq. Hər şeydən siz azad olacaqsınız. Məsələn, özünüzü dərk etməmisiniz, tanımırsınız. Kimsə sizə gəlib deyəcək ki, "Əsən tupoysan, sən, sən özünü dərk etməmisən, sən həqiqəti bilmirsən." axı ciddiliyi yoxdur elə deyilmi ona görə siz rahatsınız bu gün öləcəksiniz uzanmısınız ciddilik yoxdur axı rahat rahat ölüb gedirsiniz kimsə gəlir sizə deyir ki səni məsələn qovublar burdan ciddilik yoxdur axı siz gülməyə başlayırsınız siz həyatın ciddi olmadığını fərqinə varırsınız həyatın bir macəra bir oyun bir tamaşa olduğunun fərqinə varırsınız və bu azadlıqdır bu sizə azadlıq bəxş edir Ona görə mən deyirəm ki, özünü dərk etmək ciddi bir şey deyil. Ciddilikdən azad olmaq lazımdır və bu mənim ən böyük səhvlərimdən. Biz həmişə kimdən-sə danışanda yadınızda saxlayın, özümüzdən danışırıq. Çünki digər insan bizim özümüzün güzgüsüdür. Biz digər insanda nəyi görürüksə, proyeksiyə edirik. Onu öz içimizdə görürük, onu daxilən hiss edirik və digər insanlar deyə bir şey yoxdur. Onlar bizim xəyalımızın məhsullarıdır. Sadəcə biz özümüzü tıpp tıpp tıp, tıpp tıp, tıpp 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 belə-belə digər insanlarda elə bil yaratmışıq və təbii ki, özümüzü belə içimizdən o qədər də dərk edə bilmirik və bizə bizim bütün mənfi yaxşı tərəflərimizi göstərən heyvanlar var, çiçəklər, ağaclar, insanlar var, güzgü kimi baxırıq, nə isə görürük, içinizdədir bu amma. Eləcə də siz əziz insanlar mənim güzgümsüz və mən də sizə güzgü kimi özünüzü əks etdirirəm. Siz mənə baxaraq öz içinizdəki həqiqətləri yadınıza salırsınız. Mənə baxaraq özünüzü dərk edirsiniz. Məni yox. Mənə nəsə yazaraq özünüz haqqında yazırsınız. Özünüz haqqında özünüzün bir üzə verirsiniz. Məni yox və bu, çox müqəddəs bir fikirdir. Sən heç nəyə ciddi almamalsan. Mən bir dəfə belə bir video qoydum, ciddi olma adlı video. Amma orada bunun hardan gəldiyini açıqlamadım. Və möcüzəyə baxın. Çaşır pişi həqiqəti deyir və Alisa deyir ki, Alisa bura Ali Xanat, buranı ciddi alma. Və o nə deyir ki, bu xəyali dünyada bura cəfəngiyatdır. Alisa, yadında saxla. Sən real həyata qayıdanda da heçniyi ciddi almamansan. Alisa bunu anlayır, daxilən anlayır. Məsələn, çiçir pişi, Alisa möcüzələr şəhərində orda çıxır, burada çıxır, başı çıxır, yax gülüşü çıxır, yax ayağı çıxır, quyruğu çıxır. Amou onu həqiqət açığılır ki, burada heç nə ciddi alma. Bura fantaziyadır, rial deyil, gerçək deyil. Ona görə burada heç nə ciddi almamalsan. Və bu mənim ən böyük səhflərimdən biridir ki, mən hələ də insanları ciddi alıram. İnsanların özlərinin görə məsuliyyət daşıdığını, insanların dərrakəli dərrakəsiz olduğunu, insanların ə, qavrama qabiliyyətinin yəni deyim mən nəbiyət qabiliyyətlərinin yüksək olduğuna inanıram. İnanıram deyəndə elə filtrlər var, mən düşünəcəm də, mən ona görə nələri isə ciddi alıram və bu mənə təbii ki, ciddi almaq artıq narahatçılıq deməkdir. Artıq siz özünüzü ə, necə deyim, problemə çevirirsiniz. Və ən əsas məsələ nə idi? Çəşirpşi Alisa edir ki, ən böyük səhvin ciddi almaqdır və nəyə işarə edir? Deyir ki, ən böyük səhvin sənin özünü ciddi almağındır. Yəni sən özün özünü ciddi alırsansansa, avtomatik olaraq bu dünyanı ciddi alacaqsan və avtomatik olaraq o ciddiyyət məsuliyyət, təlaş, narahatçılıq, stress, əzab, işkəncələr, müdafiə, nə bilməyim, qorumaq, sağlam qalmaq, nələrsə eldi etmə bütün bu külbitləri yaradacaq, bütün bu döv fikirlər dövr edəcək, milyardlarla, trilyonlarla fikirlər, sən hər şeyə görə məsuliyyət daşımalsan və bunun əzabını sən yaşayacaqsan. Ona görə Çeşir Pişiali isə deyir ki, özünü belə ciddiyə alma. Və özünü ciddiyə almayan isən, həyatla oynaya bilər. Heraklit deyir ki, həyat Şahmat oynayan bir kainatda şahmat oynayan bir uşağa bənzəyir. O o düz də deyir. Yəni burada ciddilik yoxdur. Əgər sən oyun oynayıb belə-belə oturursansə, yox, mən qalib gəlməliyəm, mütləq qalib gəlməliyəm, sən həyatı dərk etməmisən deməli. Və mən özüm də həyatı dərk etməmişəm. Çünki həyatı dərk etsəydim mən həyatı ciddi almazdım. Mən həqiqətən bir ağıllı bir insan olsaydım, müdrik bir insan olsaydım, mən həyatı ciddi almazdım. Mən baş verənləri ciddi almazdım. Mən tupoy birisiyəm. Mən özümü dərk etməmişəm. 100% -lıq. çünki o zaman mən heç nəyi ciddi almazdım. Mən daima Buranın oyun olduğunu fərqində olardım, amma mən daima yatıram, buranı ciddi alıram, əziz insan. Ona görə səni ona çağırıram ki, sən mənim kimi səhvlər etməyəsən. Bu dünyanı ciddiyə almayasan. Görürsən ki, məsələn, kimisə orada öldürürlər, haqsızlıq baş verir. Sənə qarşı haqsızlıq, səni qınıyırlar, nə bilin, problemlərdir, filandır, belə şeylər bəsməkan. Yadında sal ki, ciddiliyi yoxdur burada. Bu sadəcə oyundur. Və sən diye bir şey yoxdur. Bunu hissəsən yalnız özünü dərk etməklə anlaya bilərsən. Ona görə mənim kimi cahil olmağın yerinə, mənim kimi ə, özündən bir xəbər olmağın yerinə sən özünü dərk elə və öz içində həqiqəti aşkar elə. Mənim kimi cahil birisi olma. Sənə uğurlar. özünü dərk et. Sağ ol.